Salam, akşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Əziz dostlar, əziz qardaşlar, bilirəm ki, bugün hamınız artıq səbirdən çıxmışsınız, bax, videonun gec efirə getməsinə görə. Səhər tezdən video yolu gözləyirsiniz, video gözlə, axırda da nə? Elşan oturub ofisdə hesabat eləyir. Bu kimə lazımdır? Bax, bu fikirdə olanlara deyirəm, dostlarım, əzizlərim, səbirli olun. Bugünü də yola verin, sabah sizləri möhtəşəm bir çəkiliş gözləyir. Elə bir çəkiliş ki, 4 ildə nələr iş görmüşük, onların deyərdim ki, bir qismini, yəni ki, 4 il müddətində neçə ev tikib, neçə isti yuva qurub, neçə gənc ailələri, kasıb ailələri isti ocaq başına yığmışıqsa, məhz sabah onları sizə çəkib göstərəyəm. Sabah gözəl videomuz olacaq. Ola bilər, birinci videomuz qısa bir video olar, amma ikinci videomuz 2 saatdan artıq bir video olacaq. Çünki sabahlarım 15 isti ocaqda olacaq, 15 ailənin, yəni bir nəsil deməkdir bu, 15 ailənin süfrəsində əyləşib onların xoşbəxt gününü, onları xoşbəxtliyə çıxardan oğul qızlarımıza və bütün Azərbaycanımıza, bütün dünyanın hansı tərəfində yaşamasından asılı olmayaraq bir sözlə dünyaya göstərəcək ki, baxın, görün, Azərbaycan xalqı, Azərbaycan oğulları nəyə qadirdir və nələr iş gördü bu 4 ildə. Bəli, sabah layihəmizin 4 yaşıdır. Bütün ev sahibləri, əziz izləyicilər, böyük həvəslə sabaha hazırlaşırlar. Videolar atırlar, şəkillər atırlar. Elşən qardaş, bunu edirik, onu edirik. Dəyərli dostlar, ona görə əvvəldən elan etdik ki, sabah kimsə qınamasın ki, falan ailə bilmirdi, qəfil getdiniz, onun üçün belə oldu, heyr oldu. Biz ona görə də əvvəldən, bir həftə əvvəl elan etdik ki, ayın 18-i proyektimizin 4 yaşı tamam olur. Yəni, keçmiş videolara baxarsınız, görərsiniz ki, axı 20 neçəsindən sonra biz işə başlamışıq, yəni 18-i mənim ilk dəfə xalqa müraciətim olub. Yəni ki, Xəyyəm kişinin evində millətimizə müraciətim məhz 18 oktyabrda olub və müraciətim efirə getdikdən bir neçə dəqiqə sonra yüzlərlə Azərbaycanın qeyrətli oğul qızlarının zəngini eşitdim. Bildirdilər ki, biz hazırıq. Sənin başlamaq istədiyin evin tikintisinə. Bəli, bu ayın 18-i olub. 4 il bundan əvvəl. Bugün, daha doğrusu o gün əbədi olaraq bizim yaddaşımızda, qəlbimizdə qalan bir gündür. Çünki məhz o gündən bugünə qədər nələrin olduğunu, nələr işlərin görüldüyünü, neçə min ailə 4 ildə proyektimizdən bəhərləndi, bunu sizlər gördünüz və istəyərəm ki, bunu daha milyonlar görsün. İnşallah sabah bu vaxt bu barədə geniş çəkilişimiz olacaq, baxıb hər biriniz şad olacaqsınız. Necə ki, bunu dünənki çəkilişimizdə, yəni ki, Namiq qardaşın evində çəkilən çəkilişimiz orada qısa bir fragment oldu. Yəni, yaxın keçmişi gətirdim sizlərin gözünüzün önünə. Yəni, Namiq qardaşın mart ayında, yəni bu ilin əvvəli hansı vəziyyətdə yaşadığı və ilin sonuna yaxın hansı bir şəraitdə olmasını sizlərə göstərdim. Deyərdim ki,
deyərdim ki, hər kəs sevindi, amma bir neçə düşməndən, bir neçə ermənidən başqa, çünki bunu bu sözün altın cızaraq deyirəm ki, bir neçə ermənidən başqa. Çünki dünəndən mənim WhatsApp telefonum, WhatsAppım dolubdu, səslər atır analar, səslər atır bacılar, səslər atır qardaşlar. İnsanlar nə qədər təşəkkür edir ilahi Elşənə, Elşən neyiniyib, nə iş görübdür, sanki elə bir qəhrəmanlıq eləmişəm, sanki elə bir o evi öz cibimin pulunla tikmişəm, insanlar bu qədər mənə təşəkkür edir, insanlar bu qədər mənə dualar edir, özüm də şoka düşürəm, ay ana, ay bacı, ay qardaş, mən neyiniyəmişəm, bu qədər sən dua edirsən, bu qədər siz mənə təşəkkür edirsiniz, heç ev sahibləri, ev tikənlərin qohumları bunu etmir. Sizlər bunu edirsiniz, bəli, çünki sizlərin qanınızda əsl Azərbaycan qanı, əsl qeyrət axır, qeyrət qanı axır. Amma qanı xarab olan, amma qanı erməni olanlar səs atırlar ki, bu videoya dislike verdik, bu videonu bəyənmədik. Namikin ailəsini isti ocağa yığılmasını bəyənməmək ancaq düşmən erməni olar ki, bir Azərbaycan gəncinin, bir Azərbaycan ailəsinin isti ocağa yığılması Azərbaycanın bu birliyinin bir simvoludur. Çünki bunu düşmən həzm edə bilmir. Bugün də o düşmən var içimizdə. Məhz layihəmizin içinə gəlib ki, evimizin içinə qədər gəlib həmən düşmən. Amma biz onu bilmirik. Biz onu içimizdən ayıra bilmirik. Əziz izləyicilər. Nə eləmək lazımdır bu düşməndən qorunmaq üçün? Mütləq və mütləq sıx bir rəşməliyik. Elşən Mustafayevin ətrafında sıx birləşməliyik və düşməni içimizə boşlamamalıyıq. Düşməni özümüzdən uzaq etmək üçün mütləq və mütləq dünənki kimi necə ki videomuzu 2000-dən artıq bəyənmə edib bütün dünyaya göstərdiniz, 10.000 baxış etdiniz bir sutkası tamam olmamış. Bunu edin, bunu edin ki, düşmən bizim gücümüzdən qorsun. Biz böyük ailə olaraq çox güclüyük. Əziz izləyicilər, qınaya bilərsiniz ki, niyə düşməni öz içinə buraxırsan? Hər bir dünyanın, hər bir dövlətində, hər bir ordusunda düşmən var. Yəni, bu mənim zəifliyim deyil. Hər bir inkişaf etmiş dövlətlərin ordusuna baxsanız, o orduların da içərisində düşmən var. Düşmənin işləyən qruplar var. Bizim də bu layihədə həqiqətən düşmənlər var. Qardaş deyib, ürək deyib, üzümüzə gülüb, arxamızdan əsl düşmənçilik edirlər. O yüzdən xahiş edirəm, sıx ətrafda birləşəyin, dayaq olağın, özümüzü düşməndən daimə uzaq edəyin. Əziz dostlar, əziz qardaşlar, Allah sizləri var eyləsin. Allah elimizi, obamızı var etsin. Allah bütün dünyadan köçənlərə qəni-qəni rəhmət eləsin. Bugün günün birinci yarısı, yəni saat 3-ə qədər çəkiliş ümumiyyətcə etmək imkanı olmayıb. Yəni ki, qonşumuz Qəmər xalamız var, tanıyırsınız. Qudası dünyadan köçdü. Saat 3-ə qədər yas məclisində olmuşam və 3-dən sonra gəlmişəm. Bax, etiraf edirəm, əziz dostlar. Video çəkə də bilərdim, amma valla Allah haqqı səhətimi qaydaya sala bilmirəm. Bax, gözlərimdən acısı gəlir. Gözlərimdən çox belə güclü acısular gəlir. Çünki bu aralar özümü möhkəm soyuqlatdım və telefon şuası mənə həqiqətən çox yorur, çox əziyyət verir. O yüzdən özümü cılovlayıb, çəkiliş çəkə bilmədim və qərara aldım ki, elə boş qaldıq, efirimizin boş qalmasındansa hesabat edin tamaşaçılarımız həftə ərzində görülən işlərimizdən, həm də elə namikin yürək borcu qalıb qalmayıbdır. Hər kəsdən xahiş edirəm, videomuzu bəyənin. Dostlar, əziz qardaşlar, videomuzun hər biri yaxşı ola bilməz. Ola bilər 5 videomuzun
ikisi yaxşı olar, üçü yaxşı olmaz. Amma bunun hər biri unutmayın ki, bir xeyirxahlıqdır. Biz nə iş görürük? Bizim işimiz, bizim amalımız nədir? Xeyirxahlıq, yaxşılıq etmək. Bax, burada oturub hesaba dedirəmsə, bunun özü də bir gözəllik, bir xeyriyyəçilikdir. Çünki siz görəcəksiniz ki, bir həftə ərzində, bu çətin dövrdə, bu müharibə şəraitində bizim xeyirxah insanlarımız yenə də kömək əllərini kasıb insanlardan çəkmirlər. Bax, buna görə bəyənmək lazımdır, buna görə paylaşmaq lazımdır, buna görə kanalımıza abunə deyilsinizsə, abunə olun, hər biriniz bir təşkilatçı olun. Kanalımız haqqında bütün ictimaiyyətə oturub durduğunuz, qonaq getdiyiniz ailələrdə xahiş edirəm, bu barədə söhbətlər edin və hər birinizə səbəb bir neçə insan kanalımız ətrafında gəlsə, bizim qolumuz daha uzun olacaq, bizim gücümüz daha güclü olacaq və düşmən də bizim gücümüzdən həsrət aparacaq. Həqiqətən eşq olsun böyük ailəmiz sizlərə, eşq olsun bu kanalda 4 ildir can qoyan oğul qızlarımıza, sədaqət göstərən, kişilik göstərən, hünər göstərən oğul qızlarımıza Allah sizlərdən razı olsun. Eşq olsun sizlərin hər birinizə, siz həqiqətən dürüst, gözəl dostlarsınız, gözəl, sədaqətli qardaş bacılarsınız. Allah sizlərdən daimi razı olsun. Əziz izləyicilər, layihəmizin avtomobili, proyektimizin gözəl avtomobili üçün bildiyiniz kimi artıq 10-cu aydır ki, daha doğrusu 8-ci aydır ki, yəni fevral ayından, mart ayından indiki aya qədər hər ay avtomobilimizin krediti qeyrətli dostlarımızın, qardaşlarımızın maddi dəstəyi ilə verilir. Yəni bunun səbəbini qeyd eləmişəm, səbəblər ondan irəli gəlir ki, YouTube-dan aldığımız maaş minima düşüb. Yəni ki, ay ərzində 400-350-500 dollar aldığımız maaş indi düşüb 65-70 dollara. Bununla da avtomobilimizi heç cürə kreditini verə bilmərik. Bəzi insanlar baxmayaraq ki, bunu məni insanlardan istifadə etməyim kimi qəbul edir, qoy etsinlər. Hər ənin bir şuuru, hər ənin bir düşüncəsi var. Avtomobilimizin nələr iş gördüyünü hər kəs görür, hər kəs bilir. Bu avtomobil alınandığı bir ildir. Bir suyun bir ili tamam olur. Bir ildə neçə yüz qapıda getdiyini, neçə yüz ailəyə o avtomobildə ərzaq ət aparıldığını yaxşı insanlar bilir və o yaxşı insanlar da avtomobilimizin kreditini ödəyirlər. Mən bundan qətiyyən pis olmuram. Kim nə yazır, kim nə deyirsə, bilin ki, onun içində xainlik var. Qəlbi təmiz, düşüncəsi, fikri sağlam olan heç bir insan bunu səhv fikirləşmək, səhv yozmaq. Çünki bu bir xeyriyyə cəmiyyətdir, bu bir xeyriyyə kanaldır və bu kanalın avtomobili də sağlam olmalıdır. Normal olmalıdır ki, hər bir xidmətimizi layiqincə yerinə yetirsin. Allah əl tutan qardaşların əlindən tutsun. Bu ay üçün avtomobilimizin krediti artıqlaması ilə ödənilibdir və bu krediti hansı qardaşlarımız, hansı dostlarımız yollayıbdursa, inşallah onların adlarını qeyd edəcəm və hər kəs görsün ki, bizim sədaqətli dostlarımız, bizim qeyrətli qardaş bacılarımız hər bir zaman bizim yanımızdadırlar, bizə hər bir zaman arxa dayaqdırlar. Allah da onlardan daimi razı olsun. Deməli, bizim dəyərli qardaşımız Podolski şəhərində yaşayan Ağzabədli qardaşımız var olsun, əlləri çox yüngüldür. Qardaşımız dəyərli izləyicilər, Namik qardaşın evinə mətbəx meybeli alarkən də ilk siftəni o göndərdi və bir saat ərzində artıq mətbəx meybelin pulu yığıldı. Allah canını sağ eləsin. Dünən də qardaşımız canlı yayıma açarkən
500 rubl maşınımızın kreditinə yolladı. Qardaş, hər ay maşınımızın kreditinə vəsait yolluyor. Elə bax, bu adlarını çəkdiyim şəxslər ki var, bunların böyük əksəriyyəti hər ay avtomobilimiz üçün kredit pulu yolluyor. Çünki onlar özü əvvəldən deyibdilər ki, hər ay avtomobilin kreditinə kömək edəcəyik, heç bir sıxıntın olmayacaq. 500 rubl Podolski'dən Ağzabərli qardaşımız, 1000 rubl Şəkinin kiçik təhnəsindən qardaşımız, 30 manat Bakı şəhərindən Məşədi qardaş, 1000 rubl Şəmkirli Afiq, 500 rubl Gədəbəy rayonunun Maarif kəndindən qardaş, 500 rubl Lənkəranlı Rafət, 1000 rubl Lənkəranlı Hacı Nurlan, 500 rubl Şəmkirin Çınarı qəsəbəsindən Elməddin qardaş, 1500 rubl Tərtər rayon sakini Elmar qardaşım, 2500 rubl ümumilikdə Uzar sakini Pənah qardaş, 10.000 avtomobilin kreditinə, 2500 rubl Namikin Ruslan üçün, 500 rubl Şirvan sakini Qismət qardaş, 1000 rubl Orxan qardaş övladları İlkin Aydın balanın adından, 100 manat Gəncəli Zaur qardaşımız, 1000 rubl Ağcabədi Vəfa qardaşımız, həqiqətən vəfalı dostumdur Vəfa qardaşımız. Həqiqətən bu adlar dəyərli izləyicilər. Həqiqətən siz adlara fikir versəniz, heç bir adın mənasız adı yoxdur. Misalan, Pənahın adını götürək, Vəfanın adını götürək və digər adlar ki var, misal Eli bacının adını, bunların hər birində bir işarə var. Allah hamısından razı olsun. 1000 rubl Şamaxı sakinləri Aydın Tural qardaşlar, 10 manat Türkiyədən tələbə qardaşımız Xəyəmşin evi tikildiyi 3-cü günüydü. O gündən bu günə tələbə olmasına baxmayaraq öz təqaüd pulundan yenə də yardım edir layihəmizə. 1000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaşımız, 500 rubl Yevlaxlı Fuad qardaşımız ümumilikdə bu gün də 1000 rubl yollayıb. Onu Ruslan üçün yolluyor. Qardaş sağ olsun. Hər ay Ruslana özünə şəxsi olaraq 1000 rubl, 500 rubl yardım pul göndərir. 2000 rubl Göygöl rayonunun Aşıqlı kəndindən qardaşım yolluyor. Bax, bu qardaşların hər biri sədaqətli qardaşlardır, dəyərli izlədilər. Adlarını çəkəndə qürur duyuram, valla. 500 rubl Qubalı Baba qardaş, 50 manat Çinin Pekin şəhərindən Kənan qardaşım, 1000 rubl Nijni Novqorod şəhərindən Cəlilabad rayonunun Üstəpə kəndindən Mömin qardaşım. Allah hamısından razı olsun. Allah sizləri var eyləsin, gözəl qardaşlar. Gəlin, dəyərli dostlar, hesablayalım görəyim bu ay nə qədər maşınımıza kredit pulu göndərilibdir. Deməli, 1500, 2500, 3500, 4500, 5500, 6500, 16500, 17000, 18, 19000, 19000, 19000, 20, 21, 22, 23, 24500 rubl. Deməli, 24500 rubl. Bir də hesablayaq əziz dostlar. 1500, 2500, 3500, 4500, 5000, 1500, 2500, 3500, 4500, 5000, 6500, 7000, 8000, 9000, 10000, 11000, 12, 13, 14500 rubl, bəli, 14500 rubl və manatlarımızı hesablayaq. 30 manat, 130 manat, 130 manat, 140 manat, 190 manat. Bəli, 190 da manat. 24500 rubl 190 manat. 24.5 vuraq 25'e. Bir de hesablayaq. 24 vuraq 25'e. 600 manat. Üstə gələ 500 rubl. 12 manat. 612 üstə gələk 190 manat. 190 manat. 802 manat.
Dəyərli dostlar, 802 manat. Oradan çıxaq 750 manat. 52 manat. Dostlar, 52 manat. Bu ay maşınımızın kreditindən də əlavə pul yığılıb. 52 manat. Eşq olsun qardaşlarıma. Eşq olsun dostlarıma. Allah sizlərdən razı olsun o qardaşlar. O dostlar bilir ki, erişən qardaşları inşallah bu hörmətin heç bir zaman altında qalmayacaq. Yəni, mənim bu qardaşlara hörmətim ancaq və ancaq nə ola bilər? Öz işimdə həvəslə, öz işimi vicdanla və keyfiyyətlə həyata keçirməkdir. İnşallah da bunu da necə ki etmişəm, indən sonra da edəcəm. Səbuhu qardaşın evinin tikintisi üçün ən sonuncu səfər 10 manat Sumqayıtdan Ələ qardaş yollayıb. Cəmi 20 yollamışdı, onu da Ruslan dostuna. 10 Səbuhu qardaşın evinə. Ondan əvvəl 1000 rubl Ufadan Cəllaba sakini Sənan qardaşımız, 500 Şəkinin kiçik dəyənəsindən qardaşımız yollayıb. Şəkinin kiçik dəyənəsindən qardaşımız. Biz tikintiyə başlamağımızı gözləyirik ki, hər gün öz yardımını yollayar. Mən əvvəl də dedim, tələsməyin, əziz dostlar. İnşallah Namiqin evini qurtarmışıq, bir şey qalmayıbdı. Allahın izni ilə Namiqin evini qurtaraq, həm də görək bu müharibə, Rusiya müharibəsi necə olur. Çünki yardımların 90%-ı, bəlkə də biraz da çoxu Rusiyadan gəlir. Orada vəziyyət pis olanda bizim layihədə mənfi təsirini göstərir. İnşallah yaxşı olan, səbirli olanın Allahın izni ilə. Əgər o evin təməlini tökmüşüksə, inşallah sona qədər tikəcəyik hər bir şəraiti olmaqla. Bunu Allah izin versə, inşallah da verər. Sabı qardaşın 49 manat, 49 manat borcu var, dəyəri dostlar. 49 manat, yəni Səbuhu qardaşın evinə bir maşın daş alınması üçün Pənək qardaşımız vəsaitin yollayıbdır. Yəni daşın pulu buna aidiyyəti yoxdur, amma binövrənin tökülməsi üçün 49 manat, 49 manat borcumuz var. Hələ borca dəymirəm, göndərilən pulda qalıb yerində. Alo. Alo. Ha. Mən ofisdəyəm, video çəkirəm, Ruslan. Siz gedin də, qaqa, gedin. Gedin, hələ buradayım mən. Oldu. Əziz dostlar, əziz qardaşlar, Səbuhu qardaşın hesabına baxdıq. Allah canını sağ eləsin. Səbuhu qardaşa Allah şəfa versin, inşallah. Deməli, Namiq qardaşın mətbəx mebelindən tutmuş, axırıncı göndərilən yardıma qədər göndərilən yardımları səsləndirirəm. Deməli, sonuncu hesabatımızda yadınızdadırsa 168 manat qeyd elədik ki, Namiqin borcu qaldı ümumi evindən. 168-dən sonra Namiqə göndərilən yardımlar 600 manat Pənək qardaş yollayıb hasarın çəkilməsi üçün, yəni qardaş pulu hissəsə yollayıbdı. Ona görə yolladırsam bura yazıram, yəni bu hesab, bu 600 manatın hasara aidiyyəti var, borca hər hansısa bir işə aidiyyəti yoxdur. 5 manat Axsulu Mirdamət qardaş yollayıb. 500 rubl canlı yayımda mətbəx mebeli üçün Podolskidən Ağzabədəli qardaş. 30.000 rubl 3 dəfə 10.000 olmaqla Gürdüstanlı qardaşımız mətbəx mebelinə yollayıb. 500 rubl Şəmkirli Nunubalamız. 10 manat Türkiyədən tələbə qardaşımız. 2500 rubl Ağzəbədi Vəfa qardaşımız, 500 rubl Tərtərri Elmar qardaşımız, 2500 rubl Yevlahlı Fuad qardaşımız, 1000 rubl Masallı Zəfər, 500 rubl Bərdəli Mehman, 500 rubl Varkuta şəhərindən Roman balamız adından, 550 manat Ucar sakini Pənək qardaş, 500 rubl cəm şəkildə 2500 rubl Zaqatala rayonunun Əliyabad kəndindən qardaşımız, 500 Namiqə, 1000 benzin pulu, 1000 Vüsala, 500 rubl Şəmkirli qardaş, 2000 rubl Göygöl rayonunun Aşıqlı kəndindən qardaş,
500 rubl saatlı qardaş, 1000 rubl Axtafa rayonundan Seyid əmi, 500 rubl Moskvadan Rafiq qardaş, 1000 rubl Moskva şəhərindən Albina xanım göndəribdi ki, Namıkın evinə bir saat alarsan, Allah sağını sağ eləsin, ömrünü uzun etsin inşallah. Deməli, dəyər dostlar, Namıkın borcu da var. Yəni, həftə içində, həftə ərzində Namıkə nələr xərcləmişik, onu da qeyd edəcəm. Əvvəl gəlin, əlimizdə olan pulumuzu hesablayalım. Görək nə qədər pulumuz var. Deməli, getdik rubullarımıza. 30.500, 31.000. 32, 33, 34 min, 35, 36, 37, 38, 38, 39, 40, 41, 42, 43, yarım. 43.500 rubl. 43.500 rubl. Bir də hesablayaq, dəyərli dostlar. 500 rubl. 2 dənə 500, 1000 rubl. Deməli 500 1000 rubl 31.000 rubl 31 36.500 37 38 39 40 41 42 43.500 rubl 43.500 rubl və manatlarımızı hesablayaq. 5 manat 15 manat 15 manat, 15 manat. Üstə də gələk 550 manat. Deməli 565 manat. 565 manat. Üstə gələk 565 manat. Deməli 43.5 vurulsun 25-ə. 1087 manat. Bir də hesablayaq 43 bura 25-ə. 1075 üstə gələk 12. 1087 manat. Üstə də gələk 565 manat. 565 manat. Bəli, 1600 dəyərli izləyicilər, 1652 manat əldə pul var. 1652 manat. 1652 manat. 1652 manat. Deməli, burada bir balaca fərq var. Fərqdən nədən yaranır? Rubunun kursu düşüb. Çünki canlı yayında bu vəsaitlər, əziz izləyicilər, 26 ilə hesablanıb. 26 ilə. Amma rubunun kursu hal-hazırda banklarda 25, 20, 25, 30-dur. Əlavə olaraq, əziz dostlar, Rusiyadan göndərilən hər bir rubunun faizi var. O faizdən, yəni mənim üzərimdə qalır. Onu da, bax, bu məsələn, rubldan 20-30 qəpik ki fərq var, ondan kompensasiya edirlər. Məsələn, 25-30 ilə ola bilər, 25-40 ilə elə hal olub ki, məsələn, 25 ilə yəni hesablamışıq, 26 ilə götürmüşük. Orada məsələn, 50 manat, 40 manat ümumi hesabda uduşumuz olur. Ziyan başı da olur, amma ziyan bir o qədər də çox olmur. Əsasən, uduş başı olur. Yəni, 100.000 rubulda belə deyək, 50-40 manat uduşumuz olur. Bu da hər kəsə bəlli olsun, yəni bəllidir. Yəni bunu ya oğramıram, ya cəmaatdan dalda keçmirəm. Maşının benzininə, yağına, suyuna və s. digər xərclərimizə verir. Yəni bu, hər kəs bəllidir ki, hər bir pul göndərən oğlan Rusiyadan, məsələn, 25.000 rublu göndərir, onun üçün, belə deyək də, heç bir halda bu narahatçılıq etməz ki, mənim göndərdiyim məsələn 1000 rubldan oradan erişən 20 qəpik, 30 qəpik pul qazanır. Çünki bunun hər biri, hər bir yaxşı insan tərəfindən düzgün başa düşülür ki, yəni bu o pulun dalınca qaçırıq, ora qaçırıq, bura qaçırıq. Yəni bunun hamısı bəllidir. Mən bunu deməkdə məqsədim odur ki, mən bu hesabatı eləyərəm. Kimsə oturar kompüterdə, nə bilim, xəbərlərdə baxarkən mən 25-də hesablayam. Kurs 26 ola bilər. Yəni mən hər dəqiqə bankla əlaqə saxlaya bilmirəm. Rubl da elə bir kursdur ki, o heç kimin gözləmədiyi bir halda bir dəqiqə içində düşə də bilər, qalxa da bilər. Mən burada 25 ilə hesablayaram. 10 dəqiqədən sonra rubl qalxar 27 dollar. Bu yəni ola bilər. Amma
Əsasən elə götürürük ki 20-30 qəpiyi bura yazmırıq. Onu da ona görə götürürük ki oradan göndərir. Məsələn 100 min rubl ümumi layihəyə gələndə oradan 1000 rubl pul içir. O itən pul məsələn mənim üzərimdə qalır. Onu da bu 20 qəpiklərlə 30 qəpiklərlə kompensasiya edirlər. Ona görə deməli biz Namiqin evində canlıda hesablayanda dəyər dostlar bax bu məsəl üçün 43.500 rublu 26 ilə hesablayırdıq amma indi 25 ilə hesablayırıq. Çünki rublun kursu düşdü. Biz onu hesablayan vaxtı rublun kursu 26, 30, 26, 70 hətta birdən 27-yə qədər qalmışdı. Hal-hazırda bax bu günlərim, bax bu günlərim biz pul götürmüşük. Deməli 25 neçə qəpiklə? 25 neçə qəpiklə? Sənəti evdədir, maşındadır. Maşına baxsam deyərəm. Yəni yüngül puluydu ona görə tam yadımda deyil. Deməli 1652 manat. 1652 manat əlimizdə pul var. İndi biz bu 1652-dən nələr çıxacaq? 1652-dən çıxırıq 100. Deməli 168 manat köhnə borca gəldik. 168 köhnə borc. 1200 mətbəx 300 manat. Deməli aspirator, stol üstü qaz, moyka və digər kranlar, silikonlar 60 manat işvanerin Bakıdan gəlməyinə dəyərli izləyicilər. 20 manatda qurulmağına, ümumilikdə 80 manat. 1748 manat. Deməli 1748 manat. İndi bir də hesablayaq əziz izləyicilər xərclərimizi. 168. Hə, 25 manat. Bax burada mətləb studiyaya vermişik, onu yazmamışam. Bizə gələ 25 manat mətləb studiyaya. Nə vermiş 25 manat? Deməli 8 manata barıya vurulan pastavka alıb 7 manat neçə qəpiyə televizori barıya vurmaqdan ötəri siz bilərsiniz. Ondan bir də mətləbə yol pulu, zəhmət haqqı. Hər şeyi öz alıb ümumilikdə 25 manat pul vermişəm. Deməli 168 üstə gələk 25 üstə gələk 1200 üstə gələk 300 üstə gələk 60 üstə gələk 20. Deməli 1773 manat. 1773. Nədən tələb istəyirsən? Gəlib hal-hazırda bax bu dəqiqə tələb usta Namiq dildə dəyərli izləyicilər. Mətbəx mebelinin, yəni moykanın krantını alır, bağlayır. Deməli orada müəyyən işlantılar var. Yaddan çıxıb almamışıq. Tələb usta özü gedir alay, zəng edir. Onda desin ümumi xərci. Belə bura vurum. Sən ala bildin usta? Hə, getdim aldım gəldim. İndi gəlmişəm elə. Ay yaşı. Nə qədər elədi? Material nə qədər tutdu? 12 manat. Bax, 12 manat material, 20 manat da sən. Yox, ehtiyac deyil. 12 manatın şəklini nə satır? Hə, 12 material, 20 manata sağ zəhmət haqqı. Hə. 32 manat. Hə. Hə, oldu. Bax, 17 manatı deməmsən, bayınımı Mən yaxşı 17-də gələrəm onu istəyir yox. Deməli, bir dəqiqə. 32 indi. Hə. Sizə də gələ 17. Hə, oldu. 1822 xərc. 1822 manat. Hə, sən işini gör. Sən işini gör. Şey aspiratorda qoşsan mı? Hə, qoşmuşam. İşığı da lamış qastadı yanır aspiratorun. Ha, krant yaxşısını almışam bu dönəmlərim. Hə, yaxşıdır. Hə, oldu. Sənə nə qədər verəcəm mən? 10 22 1. Hə, bu gün nə qədər aldın, qardaş? Hə, 12 1. Hə. 12 17 5 dolar. 5 manat da yox bu vermirsən. Hə, də 20 manat verdim də. Bax indi 20 manat verdim. Onun üçün 5 manat da sən Hmm.
Ha, 32 büyünkü kardeş. 17 de demirsen o günkü. 17 de o günkü. Niye 60 manat yedi? 49 manat yedi. Ha, oldu. 50 manat vuracağım kartına. Kart yolla. Yolla da bir de WhatsApp'a girip aktarmayayım. Yaxşı da sen işini gör. Mən yollayacağım. Oldu, oldu. Ha, oldu, oldu. Ha, əziz dostlar, 1822 manat bu bizim xərcimiz. Əlimizdə də var 1652 manat. İndi biz nə qaracaq? Bu 1822 manatdan 100 manat çıxırıq. Niyə çıxırıq? Ona görə ki, Telman əmimiz, Balakən sakini Telman əmimiz bizə 100 manat yollamışdı ki, Namıqın evinə, yəni mətbəğinə qaz alarsınız. Dünən qazı, dəyəri dostlar, aldıq, yəni ümumi hesaba yazdıq, yəni 300 manat qazın, aspiratorun, deməli, moykanın və bir neçə silikonun alınmasına ümumi aldıq. İndi əminin göndərdiyi, bax 100 manatı buradan aktarıram ki, o 100-ü mən çıxım ki, Telman əmidir. Adı dəqiqləşdirin. Adı dəqiqləşdirin. Səhv etmirəm də Telman əmi olmalıdır. A, yox, yox. Sizin de baktığınızda Allah zürcü bilirsiniz. Neyse, değerli dostlar, yazmıştım bura. Ha, deyir, deyir, 4000 rubl. 4000 rubl, bak, xərcləndi bu pul. Ha, indi 100 manatla çıxaq, əziz dostlar. Deməli, 1822'dən 100 çıxırıq, 1722. 1722. Buradan da çıxırıq, əlimizdə olan 1652 manatı. 1652 manat. 70 manat Namıqın dostlar borcu qalır. 70 manat minus 70 manat borc. Namıqın 70 manat borcu qalır. Allah əl tutan əllərinizi həmişə var eləsin əziz qardaşlar. Keçək başqa şəxslərin hesabına. Mehriban bibi üçün dəyərli dostlar, Mehriban bibi üçün 10 dollar Kazakistan'ın Karaganda şehrinden bir kardeş yolluyor 10 dolar. 4 manat Bakı'nın Şübelen kendinden bir kardeşimiz. Deməli, Şöhrədin, dəyəri dostlar, 10 manat Şöhrədə Beyləqandan Elgün qardaşı oluyor. Şöhrədin də səhhəti, şükür Allaha, yaxşıdır, bayaq görüşmüşəm çəkilişdən əvvəl. Şükür Allaha, malizələr müsbət nəticə göstərir. Allah səbəb salsın, inşallah, cavanlığına Allah bağışlasın, körpələrini bağışlasın inşallah. Deməli, Xəyyəm kişinin bizdə 1000 rubl pulu var. Şamaxı sakinləri Anar, Tural qardaşlar yolluyub. Allah ciblərin dolu eləsin. Keçən dəfə Xəyyəm kişiyə 20 manat verəndə qeyd etmişdim ki, 1000 rubl sənə pul göndəriblər. Deməli, onun 500 rublunu Sabirabadlı
Emin kardeş yollamıştı. 500 rublun. Bak 500 rublun da kardeş sen satmış değil mi? Yadımdan çıktı. Sen satmış geçen ben yollamıştım. Sabura baktı. Emin ay Allah kim idi o? Ses satmış değil mi ona? He Şemkirli Afik. Şemkirli Afik. Şemkirli Afik. Şimdi bizim hal hazırda Xəyyama tertemiz 1000 rubl borcumuz var. O 20'ni de verdim. Niye ayrı borç dedim? Çünkü 20'ni, bu 1000 rublu 20'ni vermemişsen kaba 2 paçka sigaret almışam. Çünkü gelende çıxaram. Sigaretler ikisi haradası eləyir 5 manat 6 manat. Yanımda değer hansı sigaretlendir. Yani Vilişəmidən götürüb demişsem götür vereceğim. Deməli 1500 rubl Samaya Xaliya Tovuz sakini Nəsimi kardeşi olubdu. Allah Nəsimi kardeşin cibini dolu ömrünü uzun eləsin inşallah əziz dostlar. Emin Şahlar oğlunun şükür Allaha bu ay müalicəsi üçün nəzərdə tutulan pul da düzəldi. Yəni keçən aydan 100 manat var idi. Bu ayda Emin kardeşe bu müalicəsi üçün 1000 rublunu Ordubad rayonunun Dəsnə kəndindən bir bacı yolluyub. 500 rublunu Astaradan Dilarə bacımız, yəni Rusiyadan Astara sakini Dilarə bacı. 500'ün Şirvan sakini Qismət kardeş. Dünən də dəyər dostlar 2 nəfər pul göndərib hesabımıza. 4000 rubl 1, 2000 rubl 1. 2000'i Norinskidən Şükür kardeş yolluyub. 4000'i də Cənablu kardeşimiz. Kardeşler bilir kimə ehtiyacdır ona yaz. Mən də Emin kardeşe yazdım ki 6000'i ümumilikdəki bu ay müalicəsi düzəlsin. Deməli 6000, 7000, 8000 rubl 100 Azərbaycan manatımız. Rovunu 300 manat. 8 vurursun 25'e. 200 manat. Hə. Əlimizdə şükür olsun 300 manat Emin üçün pul var. İnşallah, inşallah elə bugün həm də Eminin, yəni Şahlar Əminin qudası rəhmətə gedir. Dəyərli dostlar, Şahlar Əminin qudası. Yəni elə hüzür yerində də bir yerdə olduq. Eminin də səhhətinə baxdım. Anası and içir, çörəyi qırdı ki, sələm götürmüşük, şəkəri qalxır, yendirə bilmirik, yəni xəstəli ilə bağlıdır. Biraz gecikmə oldu bu ay müalicəsi. Bu ay müalicəsi gecikdi. Vəziyyətlə bağlı inşallah sabah yox bürsün, yəni sabah yox bürsün pulu verəcəm, inşallah gedəcəklər, deməli, Emin aparacaqlar Maşdağa kəndinə. Müalicə etdirməyə, yəni müalicəsinə. Çünki dedim sabah gətirim, dedi sabah gedə bilməyəcəm. Çünki buranın üçünü yola verib gedəcəm. O da düşür ayın deməli, bugün ayın neçəsidir? Bugün ayın 17-sidir. Sabah 18, 19, 20-si günü. 20-si günü 300 manatı aparacağam. Aparacaqlar həkimə. Rəsmi haliyə 1000 rubl bir bacımız Rusiyadan vəsait göndərdi. Yəni bacı da yollamış ki, kimə ehtiyacdır. 1000 rublu rəsmi halanın hesabına yazmışam ki, qətdən saydan alsınlar. Halanın rəyi ağrıyır onların vəziyyətlər valla. Çətindir. Dolana bilmirlər. And olsun Allaha dolana bilmirlər. Neyiniyim? Yardım istəyirsən, qana düşürsən. İstəmirsən də zəng gelir. İlyas hər gün zəng gelir. Reşən əmi evimizdə vallahi heç nə yoxdur. Anam deyir. Digər oğulsan buna rədd cavab ver. Məcbursan ki sən də vallahi eləyə bilmirəm də dəyərli dostlar. Bax mənim pis cəhətim odur. Bax mənim ən bu həyatda pis işlərim məndir. Biri də budur ki, bax ad qoy sözüm verə bilmirəm. Bax dilim gəlmir ki, ay İlyas yoxdur, imkan yoxdur. Deyirəm ki, yaxşı qalanam. Allah qoysa pul göndərəndə eləyərik. Vallahi nətər deyilir, mən nətər deyim, özüm də yetim böyümüşəm. Özüm də o psikini görmüşəm. Yenə bir rəsmi hala olsa adam nətər bəlkə də nə bilim özündə bir toparlayıb deyər. Uşaqdır, mən İlyasa nə deyim? Deyim İlyas, get işinizlə məşğul olun, deyə bilmirəm. Deyirəm qaqa, yaxşı qoy, düzələr. Da indi cibimdən nə elədiyimi ona hala xoşlar olsun. Mən durub onu o 5 şumadı deyib. Özümü ya reklam eləyə istəyirəm, ya kimisə ağzına söz yeri eləyə istəyirəm. Kim nə elədiyini bir Allah bilir, yetər. Yəni şəxsən mənim
Allah bilsin yeter. Vəziyyət pisdir. İdare eləyə bilmirlər də. Yəni qınamıram indi sabah çatmır da. Nə olar ki adam işləyəndə pul qazanda. Yəni büdcəni idare eləyə bilmirlər. İşıqları 2 gün qalıbdılar qaranlıqda. 2 sutka qalıbdılar qaranlıqda. Bax fikir verin də. Bax kəndin içində indiki zamanədə qaranlıqda qalmaq. İlyasa da Cəfərə də vallahi iş axtarır. Bax bu dəqiqə özümdən çox onları fikirləşirəm ki, onlara bir iş tapam. Cəfər gedib bir yerdə işləsin. Zahidin 232 manat borcu var, dəyərli dostlar. Bunu hər dəfə onsuz da hesabatımızda qeyd edirəm. 232 manat. Bəlkə də çox adam baxmır, hep çəkir şeydir. Özüm-özümdə danışıram. Baxanlara deyirəm ki, eşq olsun sizə ki, bura qədər baxdınız. Səbriniz çatdı. Kim baxırsa bu çəkiliş, onlara deyirəm, Allah sizdən razı olsun. Sağ olun ki, axıra qədər baxırsınız. Sabahlarım bunun əvəzini çıxacağım. Sabah elə bir çəkiliş çəkəcəm ki, bax, bugünkü bu, sizin bu axtınızı aldığımın əvəzini çıxacağım. Elnarənin 1000 rubl bizdə pulu var. Dəyər dostlar, qax sakini Mehriban bebi 500 yollu, 500-ün nakıbqadan masallı balası yolluyor. Ceyranındakı 800 manatı var. İmumi borcumuz 1560 manatdır dəyər dostlar. 1560, yəni namik, natiqlə Bayramın evindən qalan borc 1560 manatdır. Əlağanın 160 manat borcu qalıb, dəyər dostlar. Əlağa qardaşın, yəni hamamından qalan borcdur, 160 manat. Firuzənin 1390 manatı var idi. 2 gün bundan qabaq 100 manatlıq ərzaq aldıq. 1290 manatı qalıb bizdə. 1290 manatı. Türkan Balan 17 manat telefonundan qalan puludur bizdə. 500 rublda Komi şəhərindən böyük Komi şəhərindən Şəkinin böyük dəhnəsindən qardaşımız yolluyub. Və Lənkəranlı Hüseyin Balanın bizdə 8122 manat pulu qalıb. 8122 manat pulu qalıbdır. Bu bizim ən son hesabatımızdır. Yəni həftə ərzində hesabımıza göndərilən yardımları, hesabımızdan xərclədiyimiz vəsaitlərin hər birini hesabatını elədik. Allah sizlərdən razı olsun. Səhərə qədər səbirli olun. Hər kəsinə xahiş edirəm videomuzda. Nə bilim, bu nə çəkilişdir, bu kimə lazımdır? Belə sözlər yazmayın. Baxmırsınızsa, baxmayın. Sabah baxarsınız. Amma belə söz yazıb bizi də ruhdan salmayın. Həm də yardım eləyənləri, vəsait göndərənləri də ruhdan salmayın. Çünki sizlər bu kimi gözəl bu hesabat xarakterli videolara baxıb orada rəy yazanda yardım edənlərimizə də xoşdur ki, bizim izləyicilərimiz, tamaşaçılarımız bax bu göndərilən yardımlarımızı necə belə deyək də, yəni yüksək qiymətləndirir. Allah hamınızdan razı olsun. Sağ olun, əziz dostlar.
Sabahki çəkilişlərimizdə görüşənə qədər.